Bakıda ve Abşeron yarımadasında iyulun 25-də gözlənilən hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən verilən məlumatlara göre ara bir güzənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-25 dərəcə isti, gündüz 29-32 dərəcə isti. Bakıda gecə 23-25 dərəcə isti, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 40-45% olacaq. Hava hakkında daha etraflı oxuyacağız təqdim etdiyi növbəti materialda.